İlk növbədə Müzəffər Ali Başkomandan başda olmaqla qəhrəman Azərbaycan xalqını təbrik eləmək istəyirəm. Bizim qəhrəman şəhidlərimizin ailələrini təbrik eləmək istəyirəm. Bizim qəhrəman qaziləri təbrik eləmək istəyirəm. Onlara can sağlığı arzulayıram. Veteranlarımızı təbrik eləmək istəyirəm. Mən qəhrəman Azərbaycan əskərini, zabitini, generalını təbrik eləmək istəyirəm. Onlara can sağlığı və xidmətlərində uğurlar arzulayıram. Silahlı Qüvvələr Günü ərəfəsində Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Real TV-yə müsahibə verib. Müsahibədə Müzəffər Ali Başkomandanın rəhbərliyi altında ordunun 44 günlük vətən müharibəsində göstərdiyi rəşadətdən ətraflı bəhs edilib. 44 günlük müharibədə Azərbaycan döyüşçüsü əsl döyüşdə özünü böyük miqyaslı döyüşdə necə göstərdi? Azərbaycan ordusunda keçirilən islahatlar möhtərəm cənab prezident tərəfindən Azərbaycan ordusunun silahlanması, gecə gündüz təlimləri, yəni bunların hamısının nəticəsi olaraq Azərbaycan ordusunun hissə və birləşmələri, yəni Azərbaycan əskəri, Azərbaycan zabiti döyüşlərdə yüksək peşəkarlıq nümayiş etdi. Yüksək vətənpərvərliyi nümayiş etdi və biz nəticəsini bilirik. Bugün belə deyək, bütün dünya Azərbaycan silahlı qüvvələrin Ali Başkomandanın rəhbərliyi ilə bu vətən müharibəsində həyata keçirən əməliyyatları dərindən öyrənir. Bizə çoxlu saylı müraciətlər var. Təbii ki, məxfiçilik nəzərə almaqla biz öz yaxın dostlarımızla biz təcrübənin bölüşməyə hazırıq. Nazir müharibənin detalları barədə də danışıb və böyük qələbədə xalqın birliyini nümayiş etdirən konkret faktlara istinad edib. Müdafiə Naziri müharibənin ortaya qoyduğu yeni reallıqların və çıxarılan nəticələrin də öyrənildiyini qeyd edib. O, Ali Başkomandan İlham Əliyevin apardığı islahatlar nəticəsində Azərbaycan ordusunun gələcək perspektivləri, strateji və taktiki planları barədə ətraflı danışıb. Buna aid olaraq möhtərəm cənab prezidentin Silahlı Qüvvələrin Ali Başkomandanın tapşırıqları var. Bu istiqamətdə də işlər gedir. Bir məsələyə toxunmaq istəyirəm. Dəfələrlə Ali Başkomandan çıxışlarında qeyd edilibdir ki, bizim xalqın torpağında gözümüz yoxdur. Ancaq öz torpaqlarımızı bir qarışını da heç kimə verən deyilik. Ona görə də tam şəkildə bir neçə məsələlər var. O həll olunan sonra mən hesab edirəm ki, Azərbaycan ordusunun əsas vəzifəsi Azərbaycanın ərazi bütövlüyünü qorumaq, Azərbaycanı müdafiə etmək. Azərbaycanın müdafiə naziri Zakir Həsənovla geniş müsahibəyə Realın efirində saat 11:30-da baxa bilərsiniz.